Ermənistanın sabiq prezidenti Robert Köçəryan Qarabağda müharibədə öldürülmüş erməni hərbçilərin məzarlarını ziyarət zamanı etirazla qarşılanıb. Kütləvi informasiya vasitələrində verilən məlumata görə ölmüş erməni hərbçilərin valideynləri Köçəryana kəskin etiraz edib. Onun qəbristanlığı tərk etməsini istəyiblər. Hərbçilərdən birinin anası eks-prezidentin ünvanına kəskin ittihamlar səsləndirib. Onu və Ermənistana rəhbərlik etmiş digər şəxsləri oğlunun ölümündə və ölkəni talamaqda günahlandırıb. Robert Köçəryan və onu müşayiət edənlər pərt vəziyyətdə ərazidən uzaqlaşıblar. Qeyd edək ki, Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan da tez-tez analoji vəziyyətlə üzləşir.